Hər birinizi salamlayıram, əziz kanal izləyicilərim. Bugün həndəsənin əsas anlayışları mövzusundan müxtəlif tipli çalışmalara baxacaq. Və qeyd etmək istəyirəm ki, bu video izahı sevimli şagirdlərimin xahişi ilə çəkirəm. İnşallah ki, hər birinizə faydalı olar. Başlayaq. Birincisi, həndəsənin ilk anlayışlarında bilməli olduğumuz qaydalar var. Düz xətt üzərində neçəsə nöqtə qeyd olunur şüaların və parçaların sayı. Düsturlarını. Demek şuaların say düsturu necə idi? Şualarda demeli düstur 2 indir. Parçalarda isə düstur en vuraq en çıx 1 böl 2 şəklindədir. Məsələn, düz xətt üzərində 4 nöqtə qeyd olunub. Şuaların sayını istəyir. 4 dəfə 2 eləyir 8. Ya da məsələn, ikinci sualda 6 nöqtə qeyd olunub. Parçaların sayını istəyir. 6 vur 6 çıx 1 böl 2. O da eləyir 6 vur 5 böl 2. Yəni 15 dənə parça var. Bu pi ilə olan suallarda yadınızda bir şey saxlayın ki, pi dərəcə kimi 180 dərəcədir. Ədəd 2,3/114-dür. Dərəcə ilə 180-dir. Yəni siz radian ölçüsü 2 pi böl 9 olan bucağı dərəcəyə çevirmək üçün pi'nin yerine 180 yazsınız. 2 vur 180 böl 9. İxtisar gedir 20. 2-yə də vuranda eləyəcək 40 dərəcə. Yəni doğru cavab A bəndi. Sonra müxtəlif tipli nisbətən çətin suallardan demək istəyirəm. Demək 13-cü suala baxmaq istəyirəm. 13-də deyir ki, uzunluğu 63 cm olan AB parçası 2-3-4 nisbətində bölünüb. Gəlin əvvəl bölgüyə baxaq. 2-3-4, yəni 2K, 3K və 4K. Cəmi 63-dür. Toplayanda eləyir 9K 63-dürsə, K eləyəcək 7. 2 dəfə 7, 14. 3 dəfə 7, 21. 4 dəfə 7, 28. Deməli, bu parça AB parçasıdır. Və bu AB parçası 3 yerə bölünüb. Bir dəqiqə. Demək 3 yerə bölünüb. Məsələn burada C, sonra D olsun. AC parçasını verib tapdıq 14, CD parçasını 21, DB parçası da 28-dir. Və sualda deyir, birinci və üçüncü hissələrin parçaların orta nöqtələri arasındakı məsafəni tap. Birinci hissə AC-dir. Orta nöqtə onu 7-7 bölür, düzdür. Üçüncü hissə DB-dir. Orta nöqtə onu 14-14 bölür. Və məndən bu aranı soruşur. Bu aranı tapanda 7, 21 və 14-ü topluyuram. Bu da eləyəcək 42 cm. Doğru cavab D bəndir. Yəni bu tipli suallar. Sonra 15-ci sual, bucaqların say düsturu da parçaların say düsturu kimidir? M vur, M minus 1 böl 2. Bir nöqtədən çıxan 4 şua neçə bucaq əmələ gətirir deyir. Deməli, təsəvvür edin bir nöqtə var və bu nöqtədən 4 şua çıxardaq. 1, 2, 3, 4. Bucaqların sayını tapan zaman biz N-in yerinə nöqtədən çıxan bütün şuaların hamısını yazırıq. Yəni, 4-ün də yazırıq. 4 vur, 4-dən 1 çıxdıq. 3 böldü 2 elədi 6. Deməli, neçə dənə parça əmələ gəldi? Daha doğrusu, bucaq əmələ gəldi. 6 dənə bucaq əmələ gəldi. Sonra, biraz fərqli tipli suallardan istəyirəm. Məsələn, deyir, AOB və COD bucaqları qarşılıqlı bucaqlardır. AOB-ni 3x, COD-ni x plus 60 verir və x istəyir. Qarşılıqlı bucaqlar bərabərdir, düzdür mü? Onda 3x bərabər olmalıdır x plus 60-a. X-i da sol tərəfə keçsək, 3x-dən x çıxsaq, 2x 60-dırsa, x-a qalacaq 30 dərəcə. Bizdən də elə x-in özünü istəyir. Doğru cavab 30 olacaq, yəni C bəndi. Məsələn, 28-ci suala baxaq. Qarşılıqlı bucaqların cəmi 80 dərəcə verib. Bu bucaqlar deməli, hərəsi 40-dır ki, cəmi 80 edir. Çünki qarşılıqlıdırsa, bərabərdir. Sonra 29-cu, 30-cu suallara baxmaq istəyirəm. Qonşu bucaqların tənbülənləri arasındakı bucağı soruşur. Gəlin, qonşu bucaqları çəkək. Məsələn, şəkildə baxın, bu və digəri. Bu biri qonşu bucaqlardır və bunların tənbülənləri çəkilib. Təsəvvür edin, buradan bir tənbülən çəkilib. Bunu yarı bölür. Bu biri də
Bunu yarı bölər, gələn bunu da yaşıl olanı çeker. Ve bu da ikinci tən bölər. Bunlar arasındakı bucağı istəyir. Yəni mən tapmalıyam hansı bucağı, uşaqlar, bu bucağı tapmalıyam. Deməli necə işləyirəm? Qonşu bucaqlar olduğuna görə cəm 180-dir. Və yaşıl olan bu bucağı yarı bölür deyə alfa-alfa. Qırmızı da digərini yarı bölür. Beta-beta desəm. Ümumi 180-dir. Yəni 2 alfa üstə gələk 2 beta 180 dərəcədir. Bərabərin hər tərəfini 2-yə bölsəm, alfa üstə gələk beta-ya qalır 90 dərəcə. Və məndən göy hissəni istəyirdi buranı. Burada elə alfa üstə gələk beta-dır da. Diqqət edin, baxın, bu bucağı istəyir məndən buranı. Orada da nə var? Buranı. Elə alfa plus beta var. Yəni deməli, qonşu bucaqların tənbüllənləri arasındakı bucaq 90 dərəcədir. Qarşılıqlı bucaqların tənbüllənləri arasındakı bucağa baxaq. Məsələn, qarşılıqlı bucaqlar çəkək. Baxın, bu və bu qarşılıqlı bucaqlar olsun. Və hər ikisinin tənbüllənləri çəkilib uşaqlar. Məsələn, biri belə, biri də belə. Tənbüllənlər çəkdim. Qarşılıqlı bucaqlar bərabərdir deyə, tənbüllənin böldüyü hissələrdə bərabərdir. Alfa-alfa, bu da həmçinin alfa-alfa deyərəm. Və buna da bir beta deyək, buna da bir beta deyək. Onda qarşısı da beta-dır. Deməli, ümumi bucaqların hamısının cəmi 360-dır da, tam bucaq yaranıb. Və məndən bilsiz aran istəyir. Deməli, məndən istədiyi yer, baxın, bu hissədir. Bir dəqiqə. Baxın, bu hissəni istəyir. Göynə verdim. Yəni, mən tapmalıyam alfa plus beta plus alfanı. Yəni, 2 alfa plus betanı tapmalıyam. Ümumi cəmi 360-dır. Ümumi cəmdə alfa alfa, burada da 4 alfa var. Üstə gələk beta beta 2 beta var. 360-dır ümumi. Hər tərəfi cütdür deyə misallar 2-yə bölsəm, 2 alfa plus beta-ya qalır 180 dərəcə. Məndən deyilək 2 alfa plus beta-nı soruşur. Yəni doğru cavab Y bəndi olacaq. Sonra məsələn 32-ci suala baxıq. 2 düz xəttin kəsişməsindən alınan bucaqlar 3-ün 7-yə nisbətindədir. Ümumiyyətlə 2 düz xətt kəsişərsə bir qonşu, bir də qarşılıqlı bucaqlar yaranır. Və burada nisbətdəki ədədlər fərqli deyə, deməli bu qarşılıqlı deyil. Qarşılıqlar bərabər olmalıdır. Ona görə qonşuymuş. Biri 3x-dir, biri 7x-dir. Cəmi də 180-dir. 10x 180-dirsə x-ə qalır neçə dərəcə? 18. Məndən kiçik bucaq istəyir, yəni 3x-i 3 dəfə 18 eləyir 54 dərəcə. Doğru cavab Y bəndi. Sonra bir tərəfli bucaqlar, baxın 5x və 7x xarici bir tərəfli bucaqlardır. Ya da qarşıya keçirsəm 5x buradır, 7x-in qarşılıqlısı da burada. Yəni burada da daxili bir tərəfli. Yəni axır ki, bunlar bir tərəflidir və bir tərəfli bucaqların cəmi 180-dir. Yəni 12x 180-dirsə, x eləyəcək 15. Məndən də x istəyirdi. Yəni doğru cavab Y bəndə olacaq. Məsələn 50-ci suala baxın. Bunların cəmi 180-dir. Alfa plus beta yazısız 180. Fərqini də verib. Beta minus alfanı da verib 20. Sistemə salıb tərəf-tərəfə toplasam. Alfanın biri müsbət, biri mənfi. İslah keçsə. 2 beta bərabər olacaq. Sağ tərəfləri toplayanda 200 dərəcə. Beta-ya da qalacaq. 200-ü 2-yə böləndə neçə? 100 dərəcə qalar. Yəni, məndən beta-nı yox, alfanı istəyir. Alfa ilə beta-nın cəmi 180 deyir. 180-dən də 100-ünü çıxsam, alfa eləyir 80 dərəcə. Yəni, bax, belə. Məsələn, deyir ki, paralel düz xəttin 3-cü düz xəttlə kəsişməsindən alınan. Baxın, şəkil budur. 2 paralel xətt. Üçüncü ilə kəsişdiyi alınan daxili çarpaz bucaqlardan biri 80-dir. Məsələn, bu 80-dir. Bu bucaq 80-dir. Digərini istəyir. Təbii ki, digər də 80-dir. Çünki daxili çarpaz bucaqlar bərabərdir bir-birinə. Sonra bu dərəcə dəqiqə saniyə söhbətinə baxaq. Ümumiyyətlə, uşaqlar, yadımızda saxlayaq ki, bir dəqiqə. Yadda saxlayaq ki, bir dərəcə 60 dəqiqədir. 1 dəqiqə isə 60 saniyədir. Yəni necə ki uzunluğun, kütlənin, həcmin müxtəlif vahidləri var da. Məsələn, uzunluğun metrlə də ölçülür, kilometrlə, santimetrlə və birindən digərinə keçid mümkündür. Burada da
Bucağı biz dərəcə ilə ölçürük. Dərəcədən kiçik vahidlər dəqiqə və saniyə. Dəqiqə 1 ştrixlə, saniyə 2 ştrixlə göstərilir. Və 1 dərəcə 60 dəqiqədir, 1 dəqiqə də 60 saniyədir. İndi deyir ki, 52 dərəcə 43 dəqiqə 25 saniyəlik bucağın qonşu bucağını tap. Biz bilirik ki, qonşu bucaqların cəmi 180 dərəcədir. Deməli, mən 180 dərəcədən bu bucağı çıxmalıyam. Amma bunun dəqiqəsi, saniyəsi var axı. Ona görə 180 dərəcəni xırdalayım dəqiqəyə, saniyəyə ki, çıxa bilim. Yəni necə? İndi 180 dərəcəni dəqiqəyə xırdalasam, 179 dərəcəsini saxlayıram. 1 dərəcənin əvəzinə yazıram 60 dəqiqə. Çünki 60 dəqiqə ilə 1 dərəcədir, toplam eləyir 180. İndi mənə saniyə də lazımdır. Onda 60 dəqiqənin 59-unu saxlayıram. 179 dərəcə, 59 dəqiqə, 1 dəqiqəni xırdalayıram 60 saniyə olur. Və indi çıxıram. 179 dərəcə, 59 dəqiqə, 60 saniyədən bunu çıxıram. 52 dərəcə, 43 dəqiqə, 25 saniyəni yazıram. 179 dərəcə, 59 dəqiqə, 60 saniyə. Bundan çıxıram. 52 dərəcə, 43 dəqiqə, 25 saniyə. Və 60 saniyədən 25 saniyən çıxsam 35 saniyə. 59 dəqiqədən 43 dəqiqədən çıxsam 16 dəqiqə. 179-dan da 52-ni çıxsam 7. 127 dərəcə 16 dəqiqə 35 saniyə. Doğru cavab C bəndi. Gəlin görək bundan bir neçəsini yenə işləyək. Məsələn, bu bucağın qonşu bucağını istəyir. Deməli, yenə 180 dərəcədən 180 dərəcədən gərək bunu çıxam. 180 yenə xırdalayırıq. 180 dərəcənin 179-unu saxlayıram. 60 dəqiqə yazıram. 60 dəqiqənin də 60 dəqiqənin də 59-unu saxlayıram. 1-in əvəzinə 60 saniyə yazıram və bundan çıxıram nəyi? 53 dərəcə 46 dəqiqə 73 saniyəni. Amma burada bir məsələ var. 73 saniyə 60-ı aşıb. Düzdür? 73 saniyəni düşünmək olar mı ki? 60 saniyə üstə gəl 13 saniyə. Yenə eləyir də 70 saniyə. Və 60 saniyə də 1 dəqiqə olduğuna görə olur 1 dəqiqə 13 saniyə. Bizdə neçə dəqiqə var idi? 46 dəqiqə var idi. Biri də buradan gəldi, oldu 47 dəqiqə. Onda bunu düzəldək. 47 dəqiqə 13 saniyə. Oldu mu? İndi çıxaq. Çıxanda 60-dan 13 çıxdıq, 47 saniyə. 59-dan 47 çıxdıq, 12 dəqiqə. 179-dan 53-ünü çıxdım. Elədi 126 dərəcə. Yəni, mən məsləhət görürəm ki, ümumiyyətlə, özünüz üçün, məsələn, tutaq ki, 100 dərəcəni xırdalayın. Bax, videomu burada saxlayın. Görün, 100 dərəcəni xırdalaya bilirsinizmi? Saxlayın, özünüz yazın. Sonra videonun davamına baxın, görün, düz mü xırdaladınız? Gəlin, xırdalayaq. 100 dərəcəni yazsan 99 dərəcə, birinin əvəzinə yazsan 60 dəqiqə. 60 dəqiqənin də 59-unu saxlayırsan, 59 dəqiqə 60 saniyə yazsın. Məsələn, bir tapşırıq da sizə verim. 37 dərəcəni özünüz xırdalayarsınız, taparsınız. Və lapımın davamını da yazıram. Videonu yenə saxlayın burada. Özünüz yazın. Baxın, görün, bax, 36 dərəcə 60 dəqiqə. O da 36 dərəcə 59 dəqiqə 60 saniyə şəklində yazılacaq. Oldu mu? Sonra saat və dəqiqə qrəbi arasındakı bucaq. Məsələn, saat 6:00-dır, 6 tamamdır. Saat əqrəbi ilə dəqiqə qrəbi arasındakı bucaq təbii ki, burada saatdır. Çünki 6 tamam olanda dəqiqə qrəbi 12-ni göstərir. Düzdür mü? Saat əqrəbi də 6-nı göstərir. Və 180 dərəcəlik açılır. Bucaq olur 180. Məsələn, saat 3 tamamdır. Saat 3 tamamdırsa, gəlin görək, bax. Ümumiyyətlə, saat 360 dərəcə. Düzdür mü? Və 12 bərabər qövsə bölünüb, 12 bərabər yerə bölünüb və 360-ı 12 bərabər yerə bölsək, hərəsində neçə dərəcə qalar? 8, 9, 10, 11. Aha, ümumilikdə baxsaq, bax, qövs deyənə bunları nəzərdə tutun. Bunların hər biri, bunların hər biri.
Bunlar göstərdi və hamısı bərabərdir. 360 10 da 12 bərabər yerə bölsək 60 dərəcə eləyir. Yəni hər iki rəqəm arası qövs 60 dərəcədir. Saat 3 tamam olanda necə olur? Dəqiqə əqrəbi 12-nin üstündə olur, saat əqrəbi də 3-ün üstündə. 1 2 3 dənə qövs var. Hərəsi 30-dan 3 dəfə daha doğrusu 60 nədir? Üzr istəyirəm. Bura 30 yazmalı idim. 60 yazmışam. 30 dərəcə daha 360 12 bölündə 30 mexaniki səhvədim. Aha, indi bunların hər biri bax 1 30 burada. Biri burada, biri də burada. 3 dənə 30, 3 vur 30 dərəcə o deyir neçə dərəcə? 90 dərəcə. Deməli saat 3-dürsə dəqiqə və saat saniyə əqrəbə, daha doğrusu saat əqrəbə arasındakı olacaq 90. Məsələn saat 8 tamamdır. Saat 8 tamamdırsa, onu da gəlin göstərək. 8 olanda dəqiqə əqrəb buradadır, saat əqrəb buradadır. Düzdür mü? Aradakı bucağı tapanda 1, 2, 3, 4 dənə 30, 120 dərəcə olur. Amma bəzən belə tamam olmur. Yəni bu qədər asan tapılmır. Bunun üçün düsturumuz var. 11 dəqiqə vur, çıx, 60 vur, saat modulda. Yəni mənfi də olsaq müsbətini götürük. Bölük 2-yə. Düstur belədir. Bu dəqiqə və saat əqrəbləri arasındakı bucağın düsturudur. Əgər alfa 180-dən böyük olsa, o zaman 360 çıx alfanı götürməliyik. İndi gəlin tədbiq eləyək. Saat 12-12-dir, yəni 1-i 12 dəqiq işləyib. Saat əqrəbi ilə dəqiq əqrəbi arasındakı bucağı istəyir. Ümumiyyətlə bir şey deyim. Saat 12-12 nə deməkdir? 1-i 12 dəqiq işləyib. Bu gün orta da 1-i 12 dəqiq işləmiş ola bilər. Gecə yarı da 1-i 12 dəqiq işləmiş ola bilər. Düzdür mü? İstəyir gecə olsun, istəyir gün orta. 1-ə 12 dəqiqə işləyirsə saat və dəqiqə əqrəbi eyni vəziyyətdəmi durur? Ona görə nə qədər kiçik ədədlə işləsə o qədər səmərəlidir. Mən 12-12 əvəzinə 0-0-12 götürəcəm. Yəni saatı 0-0, dəqiqə də 12-dir. Və gətirirəm yerinə yazırım. Alfa bərabərdir. 11 vur dəqiqə, yəni 12, çıx. 60 vur saat, saatim 0-dir. Böldüm 2-yə. Bu 0 eləyir ümumiyyətlə. 11-i də 12-yə vuran eləyir. 132, 2 bölündə 66 dərəcə. Doğru cavab B-dir. Məsələn, saat 12.01-dir. Siz bunu necə işləyəsiniz? 0001. Dəqiqə əqrəbinə 1, saatda isə 0 yazıb düsturə hesablayırsınız. Oldu mu? Və şəkillər var. Uşaqlar, şəkil suallarını işləyəndə birinci bu ziqzaqları deyək. Sol yönlü bucaqların cəmi sağ yönlülərin cəminə bərabər. Yəni, x 40 ilə 30-un cəmidir, 70 dərəcədir. Məsələn, burada baxaq. Bura 80 sağa baxır, 30 sola baxır. X yox, amma X-in qonşusu da sola baxır. Deməli, 80, 30-la, bax, bu bucağın cəmidir. X-in qonşusunun cəmidir. 80-dən 30 çıxanda, onda bu bucağa qalır mı? 50 dərəcə. Və X 50-in qonşusu da olur, 130 dərəcə. Məsələn, bu şəkilə baxaq. 35 isə qarşısı da 35-dir. Və indi 35 sağa baxır, X də sağa baxır. 97 isə sola. Deməli, yazırıq 35 plus x bərabər 97. X-ı tapanda 97-dən də 35 çıxırıq eləyir neçə? 62 dərəcə. Məsələn, burada baxsaq, 20 sağa baxır, 50 sağa baxır, 80 sağa. X sola, y sola. Deməli, x ilə y-in cəmi sağa baxanan 20, 50 və 80 cəmidir. O da eləyir 150 dərəcə. 150, yəni bizdən x plus y cəmi istəyir. Məsələn, bu şəkil, çaşdırıcılıq var. Onda burada sadəcə bu xətti də uzat və misal bununla da alınacaq. Necə? 25 sağa baxır, 45 sola, x-in qonşusu da sağa baxır, gördünüz? Onda 45-25 ilə buranın cəmidir mi? 45-dən 25 çıxsaq eləyir 20 dərəcə. Bu 20-dir, x da 20-nin qonşusudur. 180-dən də 20-ni çıxsam eləyəcək 160 dərəcə. Doğru cavab B-bəndir. Məsələn, 77-ci suala baxaq. 77-ci sualda bu şəklin öz qaydası da var. Qısa yolunu da izləyəcəm, düstursuz yolunu. Demək, bu elə bir kök işarəsini oxşuyur da. Bu şəkillərdə, bu bucağa alfa deyə, bura x deyə, bura y deyək. Deməli, iki qıraqdakıların x ilə y-in cəmi alfa ilə 180-in cəminə bərabərdir. Məsələn, bunu mən belə yadda saxlayardım. X böyük bucaqdır, y-də, yəni alfadan böyükdürlər. Yəni, x-dən y-in cəmi alfa ola bilməz heç vaxt. Mən alfaya bir dəstək lazımdır ki, x böyük y-ə bərabər olsun. O dəstək təmişə 180-dir. Və tədbiq eləsək, onda baxın. Qıraqlar nədir? 130 və 100.
yazırsan 130 plus 100 beraberdir neye? X ile 180'in cəmi. 130'un üstüne 100 gəldilir. 230 beraberdir. 230 beraberdir. X plus 180'e. X'i de tapanda 230'dan 180 çıksız 50 derece. Yani X olur 50 derece. Ama bir yoluna da başka gitmiyorlar. Necə? Deməli. Şəkildə gəlin belə uzadaq. Bax bu uzaq. Bu xətti. Uzatsam. İndi diqqətlə bax. Buraya 130 derece isə burada 130'dur da. Düzdür mü? Uyğun bucaqlar olduğu için. 130 derece. Bunu tapdım 130. Ve şəkil, indi bu xətti uzatdıq. Bu 130'u gördüksə, misal davamı gedir. Çox rahat. Baxın necə. 130'un qonşusudur bura. 180'e 130 çıxdıq elə də 50. Bu biri hissə isə, bak bura isə, bura. 100'ün qonşusudur. Bu da neçə dərəcədir? 180'e 100 çıxdıq, 80'də bu. Ve şu can daxili bucaqlarının cəmi 180 deyil. Yəni x plus 50 plus 80 bərabərdir 180'e. O da ilir x plus 130, 180'dirsə, 180'e 130'un çıxanda x'e kalır 50 dərəcə. Deməli bucaq, x bucağı neçə dərəcədir? 50 dərəcədir. Aydın mı? Məsələn, gəlin bura bir də tədqiq eləyək bu qaydanı. Deməli, neyiniz? Xətti uzatdım. Bura 100'dürsə, burada 100'dür. Və qonşularını getdik, tapırıq. 100'ün qonşusu 80, 110 qonşusu 70. Bucağın daxili bucaqlar cəmi x plus 80 plus 70. Bərabərdir 180 dərəcə. X plus 150 180'dirsə, x də eləyəcək neçə dərəcə? 30 dərəcə. Başa düşüldü mü? Məsələn, 79'a baxın. D2 ilə D1 bir-birinə paraleldir. D3 ilə də D4. Yəni, bu bucaqlar uyğun tərəfləri paralel bucaqlardır. Və eyni adlıdır. Çünki ikisi də iki bucaqdır. Demək, bunlar bərabərdir. 2 alfa bərabərdir. Alfa plus 20'yə. Buradan da alfanı tapsam, bunu sol tərəfə çıxmayla keçirsəm, 2 alfadan alfa çıxsam, alfa eləyir 20 dərəcə. Məndən deyil, alfanı istəyir. Məsələn, bu şəkilə baxaq. Bu şəkildə müxtəlif cür getmiyorlar. Birincisi, bu 40 plus x-dir. Bura 70'dir. Bunlar daxili bir tərəfli bucaqlardır. Deməli, cəmi neçə dərəcədir? 180. 40 plus x plus 70. Bərabər 180. 40 ilə 70'in cəmi eləyir 110. Plus x 180'dirsə, 180'dən 110 çıxındı x eləyir 70 dərəcə. Bu bir. İkinci, necədir ikinci sol? Burada bir Z var, çarpaz bucaqlar. Diqqətlə baxın, Z tərifi həmişə çarpazları göstərir. Gördünüz, 40 dərəcə, bu da 40. Yenə 3 bucağa gəldik. Şu bucağın daxili bucaqlar cəmi 180'dir. X plus 40 plus 70, bərabərdir 180. Bu da eləyir, X 180'dən 110 çıxanda 70 dərəcə. Məsələn, 81-ci suala baxırıq. 81 biraz zaten görünür ilk baxışda. Gəlin görək biz bunu necə işləyirik. Sadəcə bu xətti bir uzatsam. Xətti uzatdım. Düzdür mü? İndi diqqətlə baxaq. Üç bucaqda belə bir xassə var da. Bir xarici bucaq. Bir xarici bucaq. Özünə qonşu olmayan iki daxilin cəmi. Yəni bu ikisinin cəmi və bu iki göylərin cəmi. Bu xarici bucağı verir. Həmişə. İndi diqqətlə baxıram bura. Bu 2 alfa ilə bu bucağın cəmi onda 7 alfadır mı? Çünki 7 alfa xarici bucaqdır. 7 alfadan 2 alfa çıxanda olur 5 alfa. Və 5 alfa, 5 alfa və 4 alfa daxili bir tərəfli bucaqlardır. Onda 5 alfa plus 4 alfanı 180'ə bərabər eləsəm. Buradan da 9 alfa 180'dirsə alfa eləyəcək 20 dərəcə. Məndən də sualda alfanı istəyir 20 dərəcə. Məsələn 82-ci şəkilə baxın. Z-i gördünüz. Burada 40. Uyğun bucaqlardır. Bu 40-sa burada 40. Uyğun olduqları üçün. Doğru cavab A-dır. Məsələn burada tən bölənlərin əmələ gətirdiyi bucağı istəyir. 68-i tən bölən necə bölür?
yarı bölür düzdür. 34, 34. 34'ü de yarı bölür. 17, 17. Məndən də istəyir, tam bölənlərini əmələ gətirdi. Yəni bunu 34 ilə 17-ni cəmini istəyir. 51 dərəcə. Məsələn, bu şəkil üstünə gəlin bir də gedək. Deməli, nə edirəm? Bu xətti uzadıram. 120-ni. 120 xarici bucaqdır. Özünə qonşu olmayan 2 daxilini. Yəni 20 ilə bu ikisini. Bu göynə rəhlədim. Bu ikisinin cəmi 120-dir. Onda 120-dən 20-ni çıxanda bura neçə dərəcə qalacaq? 100 dərəcə. Bura 100-dür. Və dəqiqə. Bura 100-dür. Və 100-lə bu alfa daxili bir tərəflidir. Cəmi 180. 100 plus alfa 180-dirsə, 180-dən 100-ü çıxırıq. Alfa eləyir 80 dərəcə. Sonra 86-ya baxın. Burada da. Xətti belə uzatdım. Bu xətt. Gördünüz. Bura 80-dirsə, bu da 80-dir da demək ki. Və 150 xarici bucaqdır. 150 deməli x ilə 80-in cəmidir. Yəni, bir dəqiqə silim, biraz yaxşı yazım. Bura 80-dir. 150 xarici bucaqdır. O zaman 150 bərabərdir. X plus 80-ə. 150-dən 80 çıxanda x eləyir 70. Ya da ki, belə eləmək olar. 150-nin qonşusunu taparam. 180-dən 150 çıxdım 30. 30-dur 80-dir. X-dir. Cəmi eləyir 110 plus x 180-dir. 180-dən də 110 çıxanda x yenə 70 eləyir. Oldu mu? Yəni, xətti uzadan kimi sal çıxır. Məsələn, buna baxın. B, O, Y 50 dərəcədir. B, O, Y. Yəni, baxın, bu bucaq 50-dir. D, O, Y 20-dir. D, O, Y. Baxın, burada 20-dir. C, O, Y, B, O, Y-yə bərabərdir. İndi qulaqsaq, diqqətlə baxaq. C, O, Y. C, O, Y. Yəni, bu göy rəng olan B, O, Y-yə bərabərdir. Yəni, B, O, Y 50-dirsə, göy olan da ümumi 50-dir. 50-nin 20-si buradadırsa bu araya qalır 30 dərəcəsi. Sonra AOC AOC baxıram AOC, yəni AOC bu yaşılını göstərdiyim. COD-yə bərabərdir. COD-yə nə tapdım? 30. COD 30-dursa bu da 30-dur. Ümumi AOB-ni istəyir. Ümumiyə baxsaq 30, 30, 60, 20 buradan 80. 50 də buradan 130 dərəcə. Sonra, məsələn, bu suala baxın. İlk baxışda çətin gəlir. Gəlin görə bunu necə işləyik. Xətti uzatdım. Bu biri xətti də uzatdım. Burada bu 90-dır, perpendikulyardır. O 90-sı qonşusu da 90 dərəcə düzdürmü? Üç bucağı görürük, aşağıda bu üç bucaq. Bucağın daxili bucaqların cəmi 180-dir. 90 burada, 28 burada. 90 ilə 28-i topladım. Elə 118. Onda 180-dən də 118-ini çıxdım. Elədi neçə? 62 dərəcə. Deməli, bu bucaq neçədir? Baxın, bu 62 dərəcədir. Məndən daha B-Y-ni istəyir. Baxın, buranı yaşılı istəyir. Bu bucaqla da bu 62 daxili bir tərəflidir. 180-dən 62-ni çıxırıq. 118 dərəcə. Məsələn, burada baxın. 180-sə qarşısı da 80-dir. Məndən də B ofisdir. Yəni, buranı. Ümumi 180 mi olmalıdır toplamı? Elə. 50 burada, 80 burada, 130-sa 180-dən 130 çıxdı. Burada qaldı 50 dərəcə. Aydındır mı? Bax belə. Məsələn, 99-cu şəkilə baxın. Xətti də uzat. Buradan onu uzatdım. Və şu bucağı görsünüz. Bu 25-sə, burada 25-dir. Bu 95-sə, qarşısı da 95-dir. Şu bucağın daxili bucaqlar cəmi də 180 olduğu üçün x plus 25 plus 95. O da eləyəcək necə? 120. Bərabər 180. X plus 120, 180-dirsə, 180-dən də 120-sini çıxsam, x eləyir 60 dərəcə. Məsələn, bu şəkilə baxın. Bura 2 alfadır, bura 3 alfadır. İndi nə edirəm? Bu 2 alfanın qarşısına keçirdirəm, bu da 2 alfa.
105'dir. Qarşıya keçdim. Bu da 105. Daxili bucaq daxili bir tərəflidir. Baxın 105 ilə bura ümumi 5 alfa. Daxili bir tərəfli olduğuna görə 5 alfa plus 105 180'dir. 180'in 105 çıxsa 75'dir. 5 alfa 75 alfa 15 dərəcədir. Bax belə. Ümid edirəm ki sizdə müəyyən bir fikir yarandı. Məsələn buna baxın. AB parçası 6 bərabər hissəyə bölünmüşdür. 2-ci və 5-ci hissələrin ortaları arasındakı məsafə 27'dir. Diqqətlə baxaq. Bu bizim AB parçamız. 6 bərabər hissəyə bölünüb 1 2 3 4 5 6. Fərz edək ki, hamısı bərabərdir. İkinci və beşinci hissənin ortaları. İkinci hissə bura deyil uşaqlar. Bunun ortası, bunu xx bölsün. Beşinci hissə də budur. Bunun da ortası, bunu xx bölər, xx. Bax, bu məsafə 27'dir. Məndən ümumin istəyir. Gör, mən neyirəm. Bütün bərabəri də 6 bərabər hissəyə bölünür. Deməli, mən bu hissəni 2x, buranı da 2x götürdümsə, hamısına 2x deyə bilərəm. 2x, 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 2x. Və yaşılla olan hissəyə baxsam, yaşılla olan hissə buradan düz bura qədər. Neçə x var? 1x buradan, 2x, 2x, 1x. Cəm elir 27, toplasam elir 6x. 6x nəyə bərabərdir? 27-yə. X-ı tapmaq üçün 27-ni 6-ya böldüm, 3-ə ixtisar elədim, 9 böl 2, 4 tamında 5, x 4 tamında 5. Məndən də ümumi AB-ni istəyir. AB-də 6 dənə 2x var, gördünüz 6 dənə. 6-nı 2x-ə vursaq 12x var. X-ın yerinə 4.5 yazsaq, 12-ni də 4.5-ə vursam, elə bil ki, neçə eləyəcək? Mən baxım, belə vururam 12-ni 4.5-ə. 12, 6 vur 2 daxı. 4.5-ə vuranda 2-ni 4.5-ə vuram 9, 6-ya vuranda eləyir 54. 54 santimetr. Aydın mı? Məsələn, 110-cu suala baxaq. 110-da deyir ki, saat 12.00-dan neçə dəqiqə sonra saat və dəqiqə əqrəbləri arasındakı bucaq ilk dəfə 44 dərəcə olar. Yenə mən 12.00 yox, 00 götürürəm. Yəni, gecə saat 12 tamam götürürəm ki, bu daha asan da olur. Çünki biri var 12 ilə işləyəcəm, biri var 0 ilə. 0 ilə işləmək həmişə əlverişlidir. Tutaq ki, x dəqiqə sonra, x dəqiqə sonra nə olur saat? 00 x-da ya da belə də yazma olar 00 x. Və aradakı bucaq 44 dərəcədir. Bucağın düsturu 11 vur dəqiqə, çıx 60 vur saat, böl 2 idi. Düzdür mü? İndi bu 44-də bərabərdir. Yerinə yazaq, alfa yerinə 44 yazıram bərabərdir. 11 vur dəqiqəm nədir? X, çıx 60 vur saatim nədir? 0, böl 2. 2-nin 44-də vurdum 88, bu eləyir 0, 11x qalır. 11x 88, 8 tapanda eləyir. 8. Deməli 8 dəqiqə, yəni 12-dən 8 dəqiqə sonra. Yəni 0-0-8-də dəqiqə və saat əqrəbi arasındakı bucaq 44 dərəcə olar. Aydındır mı? Məsələn, burada 10-cu sual var. Buna baxmaq istəyirəm. Deyir, alfa və beta uyğun tərəfləri perpendikulyar bucaqlardır. Ümumiyyətlə, uyğun tərəfləri paraleldə, perpendikulyar da olan bucaqlar İki formada olur. Ya onlar bərabər olur, ya müxtəlif olur. Müxtəlifdirsə, cəm 180 olur. Bizdən alfa mümkün qiymətlər cəmi istəyir. Görürsünüz, iki halın ikisində nəzər almalıq. Birinci hal. Alfa beta-ya bərabər olsa. Onda gətirib burada da beta-nın yerinə alfa yazsam. 2 alfa plus alfa 210-dur. O ilir 3 alfa 210-dursa, 213-ə böləndə ilir alfa 70. Deməli, beta da 70-dir. Hər ikisi 70 dərəcədir. Və məndən alfanın bir qiymətini tapdım, elə də 70. İndi ikinci halı yoxluyuram. İkinci halda bunların cəmi 180 olsun. Alfa plus beta olsun 180 dərəcə. Və 2 alfa üstə gələk beta da 210-da xı. Sistemə salsam,
sisteme salsam. İndi gör neyinirəm mən. Fettalar eynidir. Da görürsünüz uşaqlar. Mən çıxıram tərəf tərəfə. Amma çoxdan az. Aşağıdan yuxarı çıxıram. 2 alfadan alfa çıxıram alfa. Bettadan bettan çıxanda gedir. 210'dan da 180 çıxıram 30. Bu dəfə alfa eləyir 30. Bayaq alfayı almışdıq 70. İndi aldıq 30. Alfanın mümkün qiymətlər cəmini istəyir. 70 ilə 30'un cəmini istəyir. O deyir 100 dərəcə. Aydın mı? Məsələn 11-ci suala baxaq. M nöqtəsi AB parçası üzərindədir. Bu bizim bu bizim AB parçamız olsun. Buraya yazırıq A, buraya yazırıq B. M nöqtəsi parçanın üzərindədir və AB 3MA-ya bərabərdir. Burada bir yerdə M olsa AB, ümumi AB MA-nın 3 qatıdır. Yəni MA x-dirsa bura 3x-dir. Onda MB-yə qalır 2x. S nöqtəsi isə M ilə A arasındadır. M ilə A'nın arasında buralarda bir yerdə S var uşaqlar. A S-ni verib A, bura A-dır. B S-ni verib B, burada B-dir. Mən nə istəyir? M S-ni. M S-ni, yəni haranı istəyir? Baxın bu hissəni. Ha buranı. İndi baxaq, bu hissəni tapmaq üçün ümumi AM X deyildir. Baxın, x ümumi AM-dir. Ümumisi buradan bura x-dir, düzdür. Deməli, mən bu yaşıl hissəni tapmaq üçün x-dən A-nı çıxmalıyam. Yəni, məndən soruşulan MC bərabərdir x çıx A-ya. İndi görün, necə tapıram x-i. Ümumi AB parçası 3x-dir, görsünüz. Və həm də A ilə B-nin cəmi qədər. Çünki bura A, bura B. Ümumi olur A plus B. Deməli yazıram 3x bərabərdirsə A plus B-yə. X-i tapanda A plus B-ni böləm 3-ə. Tapdım X-i. Və məndən X minus A-nı istəyir. Axı, indi neynirəm? Gətirəm X-dan, sıxıram A-nı. Yazıram. Buradan yazdım. X minus A-nı tapmalıyam. X nədir? A plus B böl 3. Bundan çıxanda A-nı, A-nın məxrəcinə 1 desəm. Ortaq məxrəc 3, 1-i vurduq A plus B, çıx, 3-ü vurduq A-ya 3A və B minus A-dan 3A çıxdıq 2A böl 3 şəkildə oldu. B minus 2A böl 3, doğru cavab C-dən. Bu qədər, videonu çox uzun eləmək istəmirəm, amma videoda hər tip suala toxundum. Deməli, həndəsənin ilk anlayışlarına ait buraxılış imtihanlarında, blok imtihanlarında düşə biləcək hər tip suala toxundum. İnşallah ki, video izah sizin üçün faydalı olar. Növbəti videolarda görüşərik. Sağ olun.